Mən istəyirəm səninlə birlikdə maraqlı sürətimizi təqdim edək tamaşaçılarımıza. Yenidən səyahət edəcəyik Şərq aləminə, Misirə, bu qədim Misirə. Misir deyən kimi olaq qədim Misir tarixi yada düşür. Tutankamon, Kleopatra. Kleopatradan tutmuş hamısı, yəni o sfinkslər və s. Bax elə Misirdə bugün də yeniliklər baş verir. O yeniliklər isə müasir industriya sayəsində. Turistləri cəlb eləmək üçün gözəl bir adımda əslində. Kafe açıblar deyəsən, orada mı? Belə bir kafe açılıb. Eyni zamanda kafedə müştərilər gəlib qəhvə içərkən, eyni zamanda həmin kafenin sahibinin əl işlərini, maraqlı əl işlərini nümayiş elətdirir. Bir növ turistləri cəlb eləyir öz kafesinə. Mən bilirdim ki, Amerikada tutaq ki, restoran sahibi bəzən saksofonu götürüb özü ifa edə bilər saksofon üçün qonaqlara görə. Bu da gözəl Misirdə də maraqlı sənət nümunələrini təqdim axı gedib, şübhə etmirəm ki, qədim Misirdə maraqlı sənət növləri var. Baxaq. Misirli heykəltəraş və iş adamı İskəndəriyyə şəhərində fərqli kafe açıb. Bu məkana gələnlər sifariş verdikləri qəhvəni içərkən, eyni zamanda heykəltəraşın əl işlərinə də tamaşa edə bilərlər. Tamır Henna Muzeyi adlanan kafedə ziyarətçilər çox sadə heykəl və figur görə bilərlər. Mənim Tamar Henna kafesini və muzeyini açmaqda məqsədim mədəniyyət sahəsində məlumatlığı artırmaq, insanlarda vizual zövqü formalaşdırmaq olub. Mən içərisində yaşadığımız reallığı, müxtəlifliyi təcəssüm etdirməyi qərar aldım. Heykəllərin fəlsəfi mənası var. Şirbini bununla bağlı müştəriləri ilə söhbət aparır. Kafeyə gələnlər gördüklərinin onlarda yaxşı təsirat yaratdığını bildiriblər. Samar adlı müştəri əl işlərinin müxtəlifliyinə valih olduğunu deyib. 2017-ci ildə açılmış kafedə 70 heykəl və 90 heyvan mükafatı var.